Azərbaycanda rəsmi səfərdə olan Türkiyə xarici işlər naziri Mövlüd Çavuşoğlu'nun Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramovla tək-tək tək görüşündən sonra hər iki nazir mətbuata birgə bəyanatla çıxış etdilər. Bu problemin kökündə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin 30 ilə yaxındı ki, həll olunmaması durur. Burada olan insanlar hamısı bu problemin, bu konfliktin köklərini və səbəblərini yaxşı bilirlər. 1993-cü ildən etibarən Birləşmiş Millətlər Təşkilatının məsələnin həllinə dair 4 qətnaməsi başda olmaqla çox saylı beynəlxalq təşkilatların qətnamələri, qərarları olub, lakin bu uzun illər ərzində onların heç birisinin icrasında irəliləmə baş verməmişdir. Və burada biz bir məsələni qeyd etməliyik ki, həmin müddətdən 94-cü illə atəşkəs ilk dəfə olaraq ə, 50 olandan 2018-ci illə kimi biz danışıqların vaxtın uzadılması, danışıqlarda Erməni tərəfindən tam konstruktiv olmamasını müşahidə edirdiksə, 2018-ci illə etibarən artıq bu danışıqlar prosesində fərqli bir ə, gündəm yarandı və 2018-ci illə hakimiyyətə gələn baş nazir Nikol Paşinyan tərəfindən atılan addımlar və 2018-ci ildən sonra Ermənistanda formalaşmış hərbi-siyasi rəhbərlik ə, danışıqları tamamilə məhf etmək danışıqlar prosesinə olduqca çoxsaylı və ağır zərbələr vurduldular. Və belə demək olarsa, bu danışıqlar prosesi müəyyən mənada mənasız bir formaya gəldir ancaq əfsuslar olsun ki, hətta bu addımların özləri, danışıqlar prosesinin ə, dağılması da ə, hələ prosesin tam ə, təhlükəli məcraya gəlməs gəlməsinin hələ sonu deildi və 2020-ci ilin iyul ayından başlayaraq davamlı olaraq Azərbaycan dövlətinin Azərbaycan vətəndaşlarına qarşı biz hərbi təcavüzlərin şahidi olduq. 2018-ci ilin 2020-ci ilin iyul ayında bu Ermənistan-Azərbaycan sərhədinin Tovuz istiqamətində belə bir hərbi təcavüzün bir şahidi olduq. Bunun nəticəsində 12 nəfər Azərbaycan hərbiçisi və 1 nəfər mülki şəxs dünyasını dəyişdir. 2020-ci ilin avqust ayında Ermənistan silahlı qüvvələrinin hərbi ə, kəşfiyyat qrupu ə, ə, əməliyyat həyata keçirərkən zərərləşdirilmişdir və o qrupun rəhbəri tutularaq ifadələr vermişdir və qrupun həm mülki şəxslərə, həm də deməli hərbiçilərə qarşı məkrəli planları barədə məlumat vermişdir və nəhayət 2020-ci ilin sentyabr ayının 27-sində növbəti ə, təxribat Ə, çox saylı insanların ə, həyatlarına son qoymaqla ə, nəticələndi. Mən ə, hər zaman ə, Azərbaycan dövləti üçün ə, Ermənistan silahlı qüvvələrinin qanunsuz olaraq Azərbaycan ərazilərində yerləşməsi, Azərbaycan ərazilərində mövcudluğu həm Azərbaycan, həm ümölüştə region üçün ən böyük təhdid və təhlükə olması bizim üçün aydın idi. Biz bunu müxtəlif ə, platformalarda Həmkar təşkilatlar, dünya ölkələri və beynəlxalq təşkilatlarda bu məsələləri hər zaman qaldırırdıq. Son günlər ərzində həyata keçirilən hərbi əməliyyatlar bir daha bu məsələnin nəinki Azərbaycan dövləti, Azərbaycan cəmiyyəti üçün, hesab edirik ki, dünya iqtisaimatı gözündə də tam açıq formada göstərdi. Çünki burada 1-ci gündən başlayaraq qarşı tərəf davamlı olaraq ilk gündən mülki ə, obyektləri, vətəndaşları, bizim şəhər və kəndlərimizi hərbi əhəmiyyəti heç bir hərbi əhəmiyyəti olmayan məntəqələri ə, ağır artilleriyadan, müxtəlif silah növlərindən atəş etdi və bunun nəticəsində bu gün səhərə qalan məlumat artıq 27 nəfər mülki şəxsin ə, həyatına son qoyulmuş, 143 nəfər isə ağır yaralanmışdır. Və bu yeni taktikə deyil. Ermənistan bu taktikanı 90-cı illərin əvvəlində də istifadə etmişdir və öz məqsədlərinə nail olmaq üçün mülki ə, ə, əhaliyə hədəf almaq, mülki əhali arasında təşviş və panika yaratmaq və bununla da ə, dövlət orqanlarının işini iflic etmək və öz məkrəli planlarına nail olmaq kimi hədəflər ə, qoyurlar və qeyd etdiyim kimi 90-cı illərdən etibarən bu plan bizim bizə yaxşı məlumdur. Ancaq bu təxribatların və provokasiyaların tam təbii siyasət deyil. Növbəti günlər ərzində, ötən həftədən başlayaraq biz növbəti bir təxribatın şahidi olduq. Bu da ondan ibarət idi ki, Ermənistan Ermənistan Respublikası arasından Azərbaycanın yaşayış məntəqələrini hədəf aldı. İlk növbədə bu Daşkəsən rayonu oldu, daha sonra Şəmkir rayonu oldu və bunun da məqsədi tamamilə aydındır. Məqsəd ondan ibarətdir ki, Azərbaycan cavab tədbirlərini həyata keçirsin və bu da Ermənistan üçün əsas olsun ki, üçüncü tərəflərə təşkilatı üzvü olduğu hərbi-siyasi təşkilatlara müraciət etmək və Azərbaycanın Ermənistana qarşı ə, təcavüz etməsi faktını ortaya qoyaraq üçüncü tərəfləri bu konfliktə ə, cəlb etməkdir. Bundan sonraki günlərdə bütün bu təxribatlar Erməni tərəfi üçün kifayət etmədi və biz növbəti daha geniş miqyaslı və heç bir məntiqə, hətta hərbi əməliyyatların aparılması Hərbi əməliyyatların aparılması öz özlüyündə təbii ki, çox ə, ə, xoşa gəlməz bir ssenaridə hər bir ə, dövlət ə, bundan ə, çəkinməyə çalışır. Bu heç kim üçün məqbul ssenari təbii ki, normalda deyil. Ancaq bu həyətə keçiriləndə belə hərbi əməliyyatların aparılmasının özünün bəlli bir qanunları var, beynəlxalq konvensiyaları var və burada da bir qırmızı xətlər var. Ancaq Ermənistan üçün heç bir qırmızı xətləri yoxdur. Çünki biz ötən həftənin şənbə günündən etibarən artıq Azərbaycanın hazırda müdafiə zonasından 100, 150, 200 və daha artıq kilometr olan məsafələrdə Azərbaycanın böyük ə şəhərlərini, yaşayış məntəqələrini, məsəl üçün Gəncə şəhəri, böyük sənaye şəhəri olan Mingəçevir şəhərini hədəfə alması bu ə, təxribatın nə qədər geniş olması və bu insanların düşüncə tərzinin də bir daha bir ə, təzahürüdür. Biz hesab edirik ki, Ermənistanın hazırki hərbi-siyasi rəhbərliyinin düşüncə tərzi ə məntiq olaraq çox terrorist düşüncə tərzinə uyğundur. Çünki məqsədlərə nail olmaq üçün bu insanlar üçün heç bir qırmızı xətlər mövcud deyil. Azərbaycanın mövqeyi çox aydındır. Azərbaycanın mövqeyi beynəlxalq hüquqa və tarixi həqiqətə əsaslanır. Azərbaycanın mövqeyi ondan ibarətdir ki, bizim vətəndaşlarımızın təhlükəsizliyi təmin edilməlidir. Dövlət üçün xalq üçün və region üçün təhdid olan xarici ölkənin bizim ərazilərimizdə, suveren ərazilərimizdə yerləşən hərbi, qanunsuz hərbi birləşmələri Azərbaycan ərazisindən çıxarılmalıdır və burada sülh, əmin-amanlıq bərqərar olmalıdır. Azərbaycan rəhbərliyi dəfələrlə bunu deyib və deməkdə israrlıdır ki, Azərbaycan dövlətinin ə, Azərbaycan ərazilərində yaşayan dinc erməni əhalisi ilə heç bir problemləri yoxdur. Bizim üçün qırmızı xətt bizim üçün qəbul edilməz erməni, qanunsuz erməni hərbi birləşmələrinin bizim ərazimizdə yerləşməsidir. Onlara görə biz ə, sona kimi həmin birləşmələrin ölkəmizdən çıxarılmasını ə, istiqamətində işlərimizi aparacağıq. Bizim ən böyük arzumuz ondan ibarətdir ki, regionda sür və əminamanlıq bərqərar olsun. Azərbaycan sülhsevər dövlətdir. Biz Ermənistan dövləti istisna olmaqla bütün regional ölkələrlə çox sıx müxtəlif sahələrdə əməkdaşlığımız var. Azərbaycan həmin dövlətlərlə birlikdə bir çox böyük regional layihələrin təşəbbüskarı və iştirakçısıdır. Və hesab edirik ki, bu istiqamətdə Azərbaycan və Türkiyə arasında olan regional sülhə İnşafa, tərəqqiyə xidmət edən ölkələrimiz və xalqlarımızın rifah halını yaxşılaşdıran, potensialımızı artıran çoxsaylı e, layihələr icra olunur və düşünürəm ki, növbəti mərhələlərdə onların həm sayı, həm coğrafiyası daha da genişlənəcək. Azərbaycanın kəndi öz torpaqlarında Ermənistan saldırganlığına qarşı yürütdüyü hərakat dövründə xüsusilə bir kərəda Türkiye Cumhuriyeti Devleti'nin ve Türk halkının Kardeş Azerbaycan ve Azerbaycan halkıyla dayanışmasını ve Azerbaycan'a desteğini göstermek için bugün e, Azerbaycan'ı ziyaret ediyorum. Sayın Cumhurbaşkanımız Erdoğan ve Türk halkının sizlere selamlarını getirdim. Her daim Kardeş Azerbaycan'ın yanında olacağız kederde de sevinçte de bugün de yarında yanında olacağız. Bir kere daha şunu tüm dünyaya güçlü bir şekilde söylemek istiyorum. Yukarı Karabağ Azerbaycan'ındır. Yukarı Karabağ ve Azerbaycan'ın işgal edilmiş toprakları tüm kararlara rağmen bugüne kadar kurtarılmadı ve Ermenistan'ın çekilmesi konusunda bugüne kadar uluslararası toplumun somut bir adımı olmadı. Birleşmiş Milletler Güvenlik Konseyi'nin 822, 853, 874 ve 884 nolu kararları uygulanmadı. Aynı şekilde AGIT kararları da uygulanmadı. Bir milyondan fazla kaçkın göçkün kardeşimiz kendi evlerine dönmek için bekliyor. Tüm bunlara rağmen saldıran hep Ermenistan oldu. Önce Tovuz ve daha sonra yine temas hattında sivillere ve de kahraman Azerbaycan ordusuna saldırdılar. Sonuçta kendi göbeğini kesmek Azerbaycan'ın kendisine düştü. Ermenistan, sıkışan Ermenistan, sivillere, sivil yerleşimlere saldırmaya başladı. Gence'ye, Tertere, Mençevir'e, Hızı'ya, Abşeron'a saldırıyor. Bu insanlık suçudur. Savaş suçudur. 1949 Cenevre Sözleşmesi'nin ilhalidir. Esasen Ermenistan'ın içine düştüğü çaresizliğin de göstergesidir kendi topraklarını azat etmek için mücadele veren Azerbaycan ise sivillerin zarar görmemesi için itina gösteriyor ve e, sivil yerleşim yerlerini hiçbir zaman hedef almıyor. İşte uluslararası hukuka göre riayet eden ve etmeyen iki ülke arasındaki e, fark da buradadır. Biz Azerbaycan'la bir milletiz. Yeri geldiği zaman da iki devlet gibi hareket ettiğimizi dün de gösterdik, bugün de gösteriyoruz. Uluslararası topluma şu çağrıda bulunuyoruz. Biz Gürcistan'ın, Ukrayna'nın, Suriye'nin, Irak'ın toprak bütünlüğünü nasıl savunuyorsak Azerbaycan'ın toprak bütünlüğünü de aynı şekilde savunuyoruz. Dünya da böyle yapmalı. Bu konularda çifte standart olmaz, olmamalı ve olamayacağını da kardeş Azerbaycan sahada ve masada gösteriyor. Diğer taraftan Ermenistan'la Azerbaycan'ı eşit mesafede tutmak ya da eşit mesafede yaklaşmak bu iki ülkeye işgalciyi ödüllendirmek anlamına gelir. Dünya haklının, yani Azerbaycan'ın yanında yer almalıdır. Uluslararası hukukun yanında yer almalıdır. Bugün bakıyoruz dünyadan gelen çağrılara, hemen ateşkes, derhal ateşkes. Peki sonra ne olacak? Ateşkes oldu bugüne kadar da ne oldu? Ermenistan Toğuz'a saldırdı. Azerbaycan karşılığını verdi uluslararası toplum yine ateşkes dedi. Ateşkes oldu. Ne oldu? Kısa bir süre sonra Eylül ayında saldırmıştı Tovuz'a. Bu sefer Ermenistan tekrar Azerbaycan'a saldırdı. Yani ateşkes olsun da sonuç ne olacak? Ermenistan'a derhal Azerbaycan'ın topraklarından çekil diyebiliyor musunuz? Veya çekilmesi için bir çözüm üretebiliyor musunuz? Hayır. Klasik 30 senedir aynı çağrılar. Minsk eş başkanlarıyla defalarca görüştüm dışişleri bakanı olduğum günden bu yana. Bu yılın başlarında tekrar görüştüm. Somut bir projeniz var mı? Bir planınız var mı? Yok. İlk defa devlet başkanları düzeyinde Minsk üçlüsünden eş başkanlardan bir açıklama geldi. Belki içeriği farklı olabilir diye baktım. Daha önce temsilcilerin, büyük yaptığı açıklamalardan farklı bir açıklama değil. Ama yine aynı şekilde işgalci ile mağdur edilen ülke Azerbaycan'ı aynı kefede tutuyorlar. Artık bunun böyle yürümeyeceğini, böyle gitmeyeceğini tüm dünya anlamalıdır. Biz tabii ki bu sorunun bugüne kadar barışçıl bir şekilde çözümü konusunda her türlü çabaya destek verdik. Tabii ki biraz önce bahsettiğim Birleşmiş Milletler kararlarıyla aynı şekilde Azerbaycan'ın toprak bütünlüğü ve sınır bütünlüğü ilkesi çerçevesinde barışçıl yoldan çözülmesi gerektiğini her zaman söyledik. Ama 30 yıldır Ermenistan işgalin tadını çıkarıyor. Ve son zamanlarda fütursuzca yine tüm uluslararası anlaşmaları, hukuku çiğneyerek işgal ettiği topraklara Orta Doğu'dan, değişik bölgelerden getirdikleri Ermenileri yerleştiriyorlar. Yani biz burada kalıcı olmak istiyoruz diyorlar. O nedenle uluslararası toplum artık bunun böyle gitmeyeceğini anlaması gerekiyor. Tabii ki biz bu e, süreçte e, Azerbaycan'ın haklı davasını anlatmaya devam edeceğiz ve tüm dünyanın da haklının yanında olması için gerçekleri söyleyebilmesi için mücadelemizi sürdüreceğiz. Sezai Karakoç Üstad diyor ki, onlar sanıyorlar ki biz sussak mesele kalmayacak halbuki biz sussak tarih susmayacak. Tarih sussa hakikat susmayacak. Bir kere daha kardeş Azerbaycan'ı ziyaret etmekten büyük bir mutluluk duyacağız, duydum. Ve bundan sonraki süreçte de Azerbaycan'ın haklı davasını bir yerde birlikte savunmaya devam edeceğiz. Dayanışmamızı sürdüreceğiz. Üç renkli bayrağınla Mesut Yaşa sen çok yaşa Azerbaycan yaşasın Türkiye Azerbaycan kardeş